Haber verdiğimiz kimi, dünən gecə saatlarında Bakı sakinləri Şəhidlər Xiyabanının yanında toplaşaraq dövlətə və orduya dəstək şüarları səsləndirilib. Biqaz xəbər verir ki, yürüşə Müğənni Xatirə İslam da qoşulub. Müğənni bu barədə Instagram hesabında video paylaşıb. O videonu paylaşaraq şəhidlərin xatirəsinə olan bu birlik yürüşü çox qürur verici oldu. Evdə qala bilməzdim. Hələ lazım olsa müharibəyə yararlıyam. Ən azından yemək bişirməyə sözlərini qeyd edib. Sözü gedən videonu təqdim edirik.